Bakı şəhər sakini Abbasova Solmaz xanım redaksiyamıza müraciət edərək bildirdi ki, 10 ildir evində qalan kirayənişinlər saxta sənədlə evini satıb. O gün, bu gün məhkəmələr də onu süründürürlər və ədalətsiz qərarlar verirlər. Ən maraqlısı budur ki, Abbasova Solmazın yeganə övladı, Abbasova Emin ruhu xəstə, birinci qrup əlil ola-ola alqı-satqı onun adından olunub. Emin isə həmən vaxt ruhu əsəb xəstəxanasında olub. Xanım qeyd edir ki, buna baxmayaraq, bütün məhkəmə instansiyaları apellyasiyadan tutmuş Ali Məhkəmə, ta ki Konstitusiya Məhkəməsinə qədər bunu bilə-bilə qeyri-obyektiv qərarlar çıxarırlar. 10 ildir 5 otaqlı mənzilim ola-ola küçələrdə qalmışam. Anam, qohumlarım İsraildə yaşayır. Onlar mənə hər ay pul göndərməsələr, mən küçələrdə acından ölərəm. Himayəmdə də birinci qrup ruhi əsəb xəstəsi olan övladım. Məhkəmələr bir yana, prokurorluq da bu işə düzgün baxmır. Bu qədər haqsızlıq, özbaşınalıq olmaz axı. Mən hara deyim dərdimi? Öz qanunu evimi dələduzlar başqasına satır. Məhkəmə isə dələduzun xeyrinə qərar çıxarır. Evimin əsl sənədləri, kupçası, hər bir şey məndə ola-ola mən haqqımı sübut edə bilmirəm. 16 saylı notarial kantoru evimiz saxta sənədlə satan Hüseynov Cabirlə əlbir olaraq cinayət törədir. Ev satır. 10 ildir nə kimsə cəzasını alır, nə də evimi qaytarırlar. Azərbaycan məhkəmələrində analoqu olmayan bir hadisə də baş verib. Mən sağ ola-ola 1999-cu ildə ölmüş adam kimi qərar çıxarıblar. Yaxşı, buna nə deyirsiniz? Hara deyim dərdimi artıq bilmirəm. Bu kupçumdan, deməli, texniki pasportu müəllimdən. Hamı görür, hamı bilir, amma heç nə bilmək istəmir, ancaq pulu görürlər. İndi üzünü tutan prezidentə, möhtərəm prezident, baxın. Mənim başıma bəlalar, xahiş edirəm sizdən bir ana kimi, xəstə uşağın anası kimi. Bir də ki, baxın, mənim burada evim gedib qanunsuz, onu qaytarırım. İndi hal-hazırda iş Ali Məhkəmələri, həm də atamın torbağı gedib özəlləşdirməni, satılıb evi ilə. Onları mənə qaytarırım. Yəni, əks halda şantaj deyil bu, bu həqiqətdir. Mən buradan gedməliyəm, çünki mənim burada qalmağa heç nəyim yoxdur. Mənim ailəm mənə, pensioneram, 250 makinə pulu verirəm. Mənim ailəm mənə pul göndərməsə, mən Azərbaycanda yaşaya bilmərəm. 175 manat, öz pensiyam 155 manat balamın. 1300 manat evə gedir, mən nə ilə dolanmalıyam? Xahiş edirəm, atasız yetimə, yazınız yazın ruh xəstəyə. Siz göstəriş verin, evimizi də torpağında qaytarsın.